Gedək dəniz qırağına, uzan günəşin altına, qəşəng zaqar elə. Sən belə böyümüsən ki, məhsus dənizə gedirsən. Hazırsan, xatun? Bu nədir, Ayqız? Belə gedəcəksən dəniz qırağına. Xalatsız çimlər az, biyamışılar. Hara gedirsiniz, qadın alın? Dənizə gedirik. Onda mən uşaqları aparıram, siz də gəlin dalın. Eltilər serialı 25 iyun saat 19:30-da ən baxımlı kanalda. Baş sponsor Sleepy Uşaq Bezləri.